Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun. Videolarımızın daha çox insana çatması üçün isə paylaşın. Yevlağda şəhid anası intihar edib. Məlumata görə, hadisə Yevlağın Marazlı kəndində baş verib. Paşayeva Gülnaz Mir Həmzə qızı yaşadığı evin həyətində özünü asaraq intihar edib. O, şəhid Əvəz Paşayevin anasıdır. Faktı Yevlağ rayonu polis şöbəsi təsdiqləyib. Bəli, Şuşaya atılan İskəndər M raket ətrafında söz-söhbətlər getməkdə davam edir. Bu dəfə Kaliber layihəsinin YouTube səhifəsində İskəndər M raketi ilə bağlı maraqlı süjet yayılıb. Süjetin müəllifləri 2-ci Qarabağ müharibəsi zamanı Azərbaycan ərazisinin İskəndər M raketləri ilə atəşə tutulması barədə danılmaz faktların təqdim edilməsindən sonra məsələ ilə bağlı fantastik versiyaların irəli sürüldüyünü deyib. Sujetdə deyilir ki, hazırda media məkanında yalnız Rusiya ordusunun ixtiyarında olan raketlərin Ermənistana Suriyadan gətirilməsi kimi absurd fərziyələr irəli sürülür. Açıq aydın həqiqəti təqzib etməyə çalışanlar üçün 44 günlük müharibə zamanı erməni hərbiçiləri tərəfindən çəkilmiş kadrlar nümayiş etdirilib. Videoda eyni qurğudan iki ardıcıl raket ateşi əks olunur və bunun texniki cəhətdən Elbrus və ya Точка У kimi komplekslərdə mümkün olmadığı qeyd edilir. Представляем вам кадры, снятые армянскими военнослужащими в ходе 44-дневной войны. На них мы четко видим, что из одной и той же пусковой установки с разницей в меньше чем одну минуту были выпущены две баллистические ракеты. На кадрах вы видите запуск ракет ОТРК «Искандер». Все это действие происходит под улюлюканье армянских солдат. Своим поведением напоминающих скорее аборигенов, впервые увидевших огнестрельное оружие. Ну а кто производил пуск, аборигены или же их хозяева? С учетом всех представленных фактов, думаем, вполне очевидно. 2020-ci il oktyabrın 30-una dək hərbi vəzifə və hərbi xidmət haqqı Azərbaycan Respublikası qanununun 38.1.1-ci maddəsində nəzərdə tutulmuş xidmət müddətini keçmiş müddətli həqiqi hərbi xidmət hərbi qulluqçuları ehtiyata buraxırlar. Müdafiə Nazirliyindən verilən məlumata görə bu münasibətlə Şuşa şəhərində və digər ərazilərdə yerləşən hərbi hissələrdə ordudan tərxis olunan hərbi qulluqçuların yola salınma mərasimi keçirilib. Əvvəlcə vətən müharibəsində həlak olmuş şəhidlərimizin xatirəsi bir dəqiqəlik sükutla yad edilib. Mərasimdə vətən müharibəsində qazanılan parlaq qələbədən Azərbaycan əskər və zabitlərinin qəhrəmanlıq şücaət göstərməklə şərəfli missiyasını yerinə yetirərkən öz doğma torpaqlarımızı işğalçılardan azad etməsindən danışılıb. Sonda xidməti fərqlənən bir qrup hərbi qulluqçuya fəxri fərman və qiymətli hədiyə təqdim olunub. Rusiya Müdafiə Nazirliyi Dağlıq Qarabağ münaqişəsi zonasındakı Rusiya sülh məramlı kontingentinin aprelin 2-sinə olan fəaliyyəti barədə məlumat yayıb. Məlumatda deyilir ki, Rusiya sülh məramlı kontingenti Dağlıq Qarabağ ərazisində tapşırıqları yerinə yetirməyə davam edir. Rus sülh məramları Azərbaycan Respublikasının silahlı qüvvələrinin 6 karvanını müşahidə edib. 4-ü şimal və cənub istiqamətində Laşın dəhlizindən biri Şuşa Qırmızı Bazar Qaçar marşrutu boyunca, digərsə əks istiqamətdə. Nazirlik daha sonra Qarabağda zərərsizləşdirilən partlayıcıların sayı barədə məlumat verib. Bildirilib ki, humanitar minalardan təmizləmə mərkəzinin minalardan təmizlənməsi qrupları Dağlıq Qarabağ ərazisinin minalardan təmizlənməsi üzrə işlərini davam etdirirlər. Gün ərzində 2 hektar ərazi, 1 kilometr yol təmizlənib. 5 partlayıcı maddə tapılıb. Ümumilikdə 23 noyabr 2020-ci il tarixindən etibarən 1875 hektar ərazi, 576 kilometr yol, 1658 yaşayış binası, cümlədən 30 sosial əhəmiyyətli obyekt partlamamış hərbi sursatdan təmizlənib. 25.384 partlayıcı maddə isə aşkar edilərək zərərsizləşdirilib. Müzik
Bugün əlaqələndirmə qərargahının idarələr arası mərkəzinin nəzdindəki şəhid ailələri üzvlərinin müharibə ilə əlaqədar əlilliyi olan şəxslərin, müharibə veteranları və iştirakçılarının sosial müdafiəsi üzrə işçi qrupunun iclası keçirilib. İclasda deyilib ki, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən 2859 şəhidin 7303 ailə üzvünə 13225 istiqamət üzrə sosial ödənişlər təyin edilib. 228 nəfər vətən müharibəsi əlilinə də sosial ödənişlər təyin edilib. Mülki şəhidlərin ailələrinə sosial ödənişlərin təyinatı isə artıq yekunlaşdırılıb. Xatırladaq ki, əlaqələndirmə qərargahının idarələr arası mərkəzinin nəzdindəki şəhid ailələri üzvlərinin müharibə ilə əlaqədar əlilliyi olan şəxslərin, müharibə veteranları və iştirakçılarının sosial müdafiəsi üzrə işçi qrupu 2020-ci il noyabrın 24-də yaradılıb. Türkiyə Prezidenti Recep Tayyip Erdoğan 13 ölkədə səfirlərin dəyişdirilməsi barədə qərar qəbul edib. Bu ölkələrdən biri də Azərbaycandır. Belə ki, Türkiyə Prezidenti Recep Tayyip Erdoğan Erkan Özoralın Azərbaycanda səfir vəzifəsindən geri çağırılması haqda qərar qəbul edib. Onun yerinə isə Cahid Baxçı təyin olunub. Xatırladaq ki, Özoral 2016-cı ildən Türkiyənin Azərbaycanda səfir vəzifəsində çalışıb. Bax belə, bugünlük və bu saatlık bizdən bu qədər. Görüşmə ümidi ilə hələlik.